Salam. Bugünlerde biz yeni dersimizi geçirik. English Vocabulary in Use for Intermediate Level dersimiz Unit Number 1 Learning Vocabulary. What do you need to learn? Yani öğrenmek için neye ihtiyacımız var? Did you know that there are over 500,000 words in English, but that's the average native speaker only uses about 5,000 in everyday speech? You already know many of those 5,000 words. This book will help you to learn many of those that you do not yet know, and it will help you to use them appropriately or accurately. Yani uygun ve dakik şekilde nece olduğunu, yani sözleri öğrenecek. Bakak, what does knowing a word mean? Yani bir sözün ne mana bildiğini nece öğrenirik? It's not enough just to know the meaning of a word. Yani bir sözün ne mana verdiğini bilmek sadece kifayet değil. You also need to know, hemçinde bilmelisin neyi. Which words it is usually used with? Yani həmin sözün yani başqa hansı sözlərlə işlənə biləcəyini. Misal üçün mürəkkəb söz olaraq yani bir söz digər başqa bir sözlə və yaxud da söz birləşməsi ilə söz önü ilə işləndikdə başqa bir məna kəsb edir. Amma fərdi tək olduqda tamam başqa məna. Yəni sözün başqa digər sözlərlə necə işləndiyini. Bilmək. It's grammatical characteristics, onun qrammatik xüsusiyyətlərini, yəni cümlədə harda gəlir, cümlənin əvvəlində mi, ortasında mı, ya sonunda mı? How it is pronounced, onun necə tələffüz, doğru tələffüz olunduğu. Whether it is formal, informal or neutral, yəni neutral. Yəni o söz rəsmidir mi, qeyri-rəsmidir, yoxsa neutral bir sözdür mü? So, when you learn a word, you should make sure that you, eğer deyir bir sözü öğrenirsinsə, sən gerek ondan emin olmalısın ki, nə? Learn new words and phrases, not in isolation. Yani, deməli, söz birləşmələr şəklində olan deməli, yeni sözlər ayrı-ayrılıqda, yani deyil. Yani ayrı-ayrılıqda işlənmirlər. Notice how words commonly go together. Yani diqqət et ki, deməli sözlər necə bir yerdə yəni ki işlənirlər. These are called collocations and include bunlar yani sözlər birlikdə işlənərsə bunlar söz birləşmələri adlanır və bura daxildir. Misal üçün adjectives plus nouns. Yəni, sifət üstəgəl isim ilə ibarət olan, məsələn, rich vocabulary, zəngin lüğət, classical music, yəni klassik musiqi, common sense. Bu common sense həm sağlam düşüncə deməkdir, yəni tək olduqda. Amma unutmayın ki, common senses deyildikdə bu ümumi hisslərdir. Yəni, sense sözü
sonda S-cəm şəkilsi qəbul eləyərsə, o zaman ümumi hisslər mənasını verir. Amma S-cəm şəkilsiz olduqda, sadəcə common sense olduqda sağlam düşüncə deməkdir. Verbs plus nouns, yəni fiil üstəgəl isim olan birləşmələrdə, məsələn, to express an opinion, öz fikrini, rəyini ifadə etmək, bildirmək, to take sides, həmçinin nouns in phrases, söz birləşmələrinin ibarət olan isimlər, məsələn, in touch with, əlaqədə, məsələn, a train set, yəni ki, bu gedir, təlim dəsti, train set, təlim dəsti, a sense of humor, humor hissi. Həmçinin words and prepositions, sözlər və söz önləri, söz birləşmələri, misal üçün at a loss of words, yəni söz itkisi, söz azlığı, in particular, xüsusi, xüsusən, xüsusi. Notice special grammatical characteristics of new words. Misal üçün, for example, not irregular verbs, yəni bunlar elə bir qeyri-rəsmi sözlər deyil. Yəni, qrammatik xüsusiyyətləri olan xüsusi yeni sözlərə diqqət edin. Misal üçün, undertake. Undertake burada sahib olmaq, götürmək deməkdir. Bunun keçmiş zaman forması. Yəni, bunun ümumiyyətcə zamanlarda işlənməsi bunun qrammatik xüsusiyyətidir. Məsələn, undertake, undertook, undertaken keçmişdə və keçmiş bitmişdə. Uncountable nouns, sayılmayan isimlər. Məsəl üçün, luggage-dir. Luggage, yük deməkdir, sayılmır. Or nouns that are only used in the plural və yaxud da həmişə cəmdə işlənən isimlər. Məsəl üçün, scissors, qayçı, əs. Notice any special pronunciation problems with new words. Yəni, hansısa xüsusi bir tələffüz problemi olan yeni sözlər, yəni həmçində bura daxildir. Check if the word is particularly formal or informal in character. In other words, if it has a particular register. Gəlin baxaq. Misal üçün, how can you, digərində how can you help yourself to memorize words? Sözləri yaxşı yadda saxlamaq üçün, yəni bunu necə kömək edir sənə, nə kömək edir? Research suggests that some students find it easier to learn words if they learn them in groups and make use of pictures as shown here. Yəni, şəkildə görsəndiyi kimi bəzilər var ki, bəzi şagirdlər sözləri yadda saxlamaq üçün onun şəklini çəkirlər dəftərdə və oxlar vasitəsilə burada gördüyünüz kimi, yəni hər şəklin adını göstərirəm. Misal üçün, liver, qaraciyər, lungs, ağciyərlər. Heart, ürək, stomach, mədə, həmçinin də qarın deməkdir. Kidney, böyrək, intestines, bağırsaqlar. Okay, you can group words in any way you like, topic, grammatical feature, word root, and so on. Yəni, sən sözləri qruplar şəklində həmçinin qeyd edə bilərsən, misal üçün, topiklər, mövzular üzrə qruplaşdırırsan sözləri, misal üçün, bədən üzvlərinə aid olan sözlər, yaxud da təbiətə aid olan sözlər, heyvanlara aid olan sözlər, baxın, bu topik şəklində. Grammatical features, qrammatik, yəni qrammatik mövzuları əhatə edən, qrammatik xüsusiyyətləri olan sözlər, word root, yəni kök sözlər, and so on və s. The unit titles in this book might give you some ideas. Həmçinin bu kitablarda gördüyünüz bu başlıqlar, unit başlıqları sizə nədən bəhs edildiyini söyləyə bilər. Okay, and və D variantına baxırıq. How can you help yourself learn more words? Yəni, daha çox söz öyrənmək üçün sən nəyə bilirsən? This book will help you to learn vocabulary in a systematic way. Yəni, bu kitab sənə yeni sözləri öyrənməkdə sistemli bir yolla, yəni öyrənməyə kömək edəcəkdir. However, you can also help yourself to learn more words and expressions by reading and listening to as much English as possible. Here are some ideas about things you can read or listen to.
Gelin bakalım göre hansılardır onlar. For example, website, audiobooks. Yani bu mevzular hakkında da hepsinin bu kitapta, derslikte unitlere rast gelecek. Website'lar, resetler, poetry, şiirdi. Sonra blogs, audiobooks, radio, example, BBC World Service, films, magazines, TV, newspapers, fiction, tweets, podcasts, songs, sports report, YouTube, academic or professional literature, reference material, dictionaries, it means, or encyclopedias, and the last is conversations with native speakers. That's it for today. See you at the next lesson. Bye bye.